olduğu kimi. Ama sadaka insanı cehennem odundan koruyan en güzel vasitelerden, en üstün vasitelerden biridir. Çünkü ki Allah Resulü ona Allah'ın salavatı selam olsun buyurur. Yarım hurma denesiyle olsa belə özü cehennem odundan koruyan, yarım hurma sadaka etmekle olsa belə. Ona göre sadaka edende bakma ki etdiğin miqdar həqir, yani aşağı bir miqdardır. Bakma, bak ki sen neye imkanı çatır. Ola bilsin ki kimin üçünsə yani yarım hurma denesi veya da az sayılan bir miqdar kimin üçünsə büyük bir miqdardır. Ama sen bak ki sen olan elinde olanlardan ne edebilirsen, ne kadar edebilirsen, yani Allah yolunda çalış çıkartmağa ve bil ki senin ettiğin sadakalar senin ettiğin kimi kalmaz. Ona göre mesela deyir ki kimisi imkanı azdır ve fikirleşir ki benim verdiğim bu 1 manattan ya 20 qəpikdən veya da daha azından daha çoxundan kime ne olar veya da bu nedir ki Allah karşısında bir əməl olsun, əməl sayılsın, belə deyil. Hədisdə Peygamber səsən buyurur ki Allah Teala sizin sədaqalarınızı sizlərdən biri atın balasını necə bəsləyib böyüdürsə o cür bəsləyib böyüdür. Sizin sədaqalarınızı Allah Teala bəsləyib böyüdür. Necə ki sizlərdən biri öz heyvanının balasını bəsləyib böyüdür. Və qiyamət günü olsun ki insan gedəcək, deyəcək ki görəcək dağlar qədər əcri savabı var. Və düşünecek bu hardandır, o senin etdiyin, o küçük bir sadaqanın əvəzidir. Bilin ki, sadaqa insanın malını azaltmır, əksinə artırır. Sadaqa insanın malını azaltmaz, əksinə artırar. Və bilin ki, başka bir hədisində Allah Resulü olan Allah'ın sallallahu aleyhi ve sellem buyurur ki, Allah'ın mələkləri var ki, dua edərlər munfiqlərə, yəni Allah yolunda paylayanlar ki, Allahım onun malını artır və dua edərlər mal dövlətini sıb saxlayanlara ki Allah'ım onun malını tələf et. Onun malını tələf et deyə dua edər kim əgər xəsislik edər Allah'ın ona verdiyi mülkü Allah yolunda paylamazlarsa. Sədaqalar haqqında Quran ayələri var. Xeyli sayda Quran ayələri var, hədislər var. Ümumiyyətlə qardaşlar çalışın ki xeyir məqamı görəndə onu əldən buraxmayasınız və başqasına şans və yaxud da fürsət buraxmayasınız, özünüz qabağa düşəsiniz. Gizli olsa nə gözəl, sədaqə gizli olsa nə gözəl, lakin aşkarda olsa da, əgər yenə niyyət Allah üçünsə, yenə gözəldir. Lakin gizli olsa daha əfzəldir, sağ əlin verdiyindən sol əlin xəbəri yoxdursa, bu daha yaxşıdır, lakin aşkarda da vermək olar. Ama bir şey de yani bir meseleni de dikkatinize çatdırım ki Allah Teala Kur'an'da buyurur ki ey iman getirenler etdiyiniz sadaqaları minnet koymakla ve əziyyət etmekle batil etmeyin. La tubtilu sadaqatukum bil menni vel əzə. Minnət qoymaqla, yəni həmin insana deməklə ki, yadıva gəlir mən sənə sədaqə etmişdim, yadıva gəlir mən sənə filan köməkliyi etmişdim və əziyyət verməklə, yəni insanlara yaymaqla ki, mən filan kəsə yardım edirdim, filan kəsə mən kömək eləmişəm, filan kəs mənim sayəmdə bu vəziyyətə çatıb və s. Allah buyurur ki, etdiyiniz sədaqələri minnət və əziyyətlə batil etməyin. Yəni, batil edici şeylərdəndir. Bəzən ola bilər ki, insan bir salih əməl etsin, bugün bir sədaqə versin, üstündən 50 il keçəndən sonra, 60 il keçəndən sonra həmin etdiyi əməli zay etsin, puça çıxartsın. Ona görə salih əməllərdə çalışın, sədaqələrdə çalışın, lakin eyni vaxtda onu əvvəlcədən ona niyyətlə hazırlamaqla və onu verdiyiniz zaman riyakarlıqdan və sümədən, yəni eşitdirməkdən qorumaqla və həmçində əməli edib qutardıqdan sonra ta ki ölən günə qədər onu batil etməkdən hifz edərək, qoruyaraq saxlamağımız lazımdır. Çünki bəzən insan, görürsən,
diqqət etmir, diqqət etmir və başlayır danışmağa ki, insanların yanında şeytan da ona gətirir həmin məqamda vəsvəsə ki, məsələn, hətta öz adını çəkmək istəmir güya ki, biz filan kəsə yardım edən vaxtı, məsələn, və yaxud da filan kəsin yardımı filan kəsə çatdırmağı dedim ki, çatdı. Yəni, çox sözlərlə ola bilər. Gərək dilini də qoruyasan. Gərək edəsən və sonra ölən günübə qədər əməllərini qoruyasan, bəsləyəsən. Sənə özündən razılıq gəlməsin, həmçinin bu da əməlləri batil edən əməllərdən biridir ki, insan özündən razı ola. Özünə razılıq gəlində düşün ki, mən nə etmişəm ki? Bu nədir ki? Lap böyük bir rəqəm olsa belə. Çünki səndən öncəkilə və səndən salih insanlar sənin etdiyindən qat-qat artığını ediblər. Amma yenə özləri üçün qorxardılar. Əbubəkr radiyallahu anhdan soruşanda ki, daha doğrusu ondan öncə Ömər radiyallahu anhdan nə saxladın ailəvə, sədaqə gətirdin, deyir ki, mülkümün yarısını. Əbubəkr gəlində soruşanda deyir ki, nə saxladın ailən üçün, deyir Allah və Rəsulunu. Amma həmin Ömər radiyallahu anhu ölüm ayağında qorxurdu. Və həm Əbubəkr radiyallahu anhu ölüm ayağında qorxurdu. Necə ki, Ömər radiyallahu anhu deyirdi ki, kəş ki, leyhimə olmasa da, kəş ki, leyhimə olmasa da, heç olmasa əleyhimə olmasın. Və həmin Əbubəkr idi ki, radiyallahu anhu deyirdi ki, kəş ki, mən ot olaydım. Məni heyvanlar yiyərdi, lakin Allah qarşısında sorumlu olmayaydı. Hansı ki, tərəzinin bir gözünə Əbubəkr qoyulsa, digərinin gözünə bütün ümmət Allah Rəsulü kənarda olsa, onun tərəfi ağır gələrdi. Heç vaxtı, heç bir şeydi, heç kəs onu ötə bilmədi. Yenə qorxurdu özü üçün. Ona görə etdiyimiz əməlləri, xüsusən sədaqaları, sonra özünüzdən razılıqla və yaxud da minnət, əziyyət etməklə batil etməyin.